Abşeronda şəhid atası dünyasını dəyişib. Hadisə Masazır qəsəbəsi Qurtuluş Yaşayış Massivində qeydə alınıb. Belə ki, 44 günlük vətən müharibəsi şəhidi olan Royal Ələkbərovun atası Fərməli Ələkbərov ötən gecə dünyasını dəyişib. Onun uzun sürən ağır xəstəlikdən vəfat etdiyi bildirilir. Abşeron rayonunda şəhid ailəsinə ağır itki üz verib. DEM Media az xəbər verir ki, keçirilən dəfn mərasimində mərhumun ailə üzvləri ilə yanaşı Abşeron rayon İcra Hakimiyyətinin başçısı Abdin Fərzəliyev, yerli ictimaiyyət nümayəndələri, şəhid ailələri və qəsəbə sakinləri iştirak edib. Mərasimdə Fərməli Ələkbərovun ailəsinə başsağlığı verilib. Şəhid ailələrinə göstərilən ehtiram bir daha vurğulanıb. Şəhid atası dəfn olunması üçün Saray qəsəbə qəbirstanlığına gətirilib. Duaları oxunub və Fərməli Ələkbərov son mənzilə yola salınıb. Yaxınları və onu tanıyan hər kəs şəhid atasının qayğıkeş və mehriban insan kimi xatirələrdə qalacağını deyir. Qeyd edək ki, Fərməli Ələkbərov uzun müddət davam edən xəstəliklə mübarizə aparırdı. Onun vəfatı şəhidlərin xatirəsini və ailələrini daim diqqətdə saxlayan Abşeron ictimaiyyəti üçün də böyük itkidir. Allah rəhmət eləsin. Nizami Rəsulov, xüsusi olaraq Dinaz TV üçün.